Ay Allah, sər-sər bir yaraşıqlı bir adam gələrdi və ürəyimiz, könlümüz açılardı. Hə? Nə? Gəlmisən sən? Ha, dedim də. Yo, biz yaraşıqlı deyirsən, hə? Yaraşıqlı. Nu deyirlər, hə? Sabahın xeyir, xoş gəlmişsin. Sabahın xeyir olsun. Qəhvə, yoxsa çay, ürəyiniz, könlünüz nə istəyir? Kofi olsa lap əl olur, çünki səhərdir, sabah-sabahdır. Nə yaxşı durmuşsan yuxudan? Yuxudan var, ona görə biraz idmanla məşğulam. O çəkilişlərdən də danışacaq birazdan ki, bizim bu yaraşıqlı oğlan necə olur ki, meşədə itibat olur, meşədə necə qalır. Ay, indi sənin o rəqiblər var, ha. İndi deyəcəklər ki, səni meşədə ayı yisin. Səni ayı yisin meşədə, Rüstəm. Əyləş, xoş gəlmişsən. Arda eləşim. Çox indi, demə daha, boynum ağrıdı, yəni belə qalmaqda. Maşallah, boy, buxun. Ona görə də özünə uyğun xanım tapa bilmir də. Çünki gözəl qadınlar, şirin qadınlar balaca boy olurlar. Hər istəm. Haradadır Roza? Xəbərin yoxdur Rozadan. Roza xanım yoldadır, yol uzaqdır yəni ki. Rozanın, başına oyun açacaq. Rozanın hələ xəbəri yoxdur. Rüstəm, Rüstəm də 20 il yolarda qoca da olsa da. Rüstəm, hocam necə bir 4 il var mı Rüstəm? Sofiya, qaq izləyir, Sofiya. 21 idi canım. Ay, maşallah. Rüstəm, aslan Roza. Mən nə qədər, nə qədər qoca olsam da dəyərəm mi cavana? Mən cavan zat deyirəm. Bax, o Rüstəmi niyə deyirsən ki, Rüstəm qocadır bəyə? Mən cavan zat deyirəm. Rüstəm, bilsə mənə deyirəm. Əkbərdən yoxdur, mənim xalq artistim, aşqım, nə vaxt evlənirik, iki dənə yaraşıqlı görəkim sənə satdı. Sən bax, sən bu yaraşıqlı oğlanların dekoruna bax, doğramaq qabiliyyətinə bax. Sən mənim, mənim oğlumun orada bir əlq şifaqat aşıqı, bax da indi görmək halətini. Rüstəm, gəl bura Rüstəm. Mənə hal-hazırda bilirsiniz ki, biz İnstagramda həm də canlıda, eyni anda, canlıda efirdəyik. Mənə yazıblar ki, səhər-səhər sabah bir iş görmək istəyirsən, sizə bir dənə Rüstəmin üzünü göstər bizə. Yəni, belə şey yoxdur ha. Bax, pələng, gəl dur Rüstəmin yanına. Dayandım. Qurban olum sizə, dayanın. Dayandım. Qoy baxın bu gözəlliyə. Keçin biraz bu yana, qardaş. Bax, burada gözəllik yoxdur, bayaq. Rüstəm, ay Rüstəm, nə olar, bir dənə o kameraya tərəf, bir dənə belə o model baxışıvı, model yürüyüşüvü göstər. Sonra onu pələng, amma təkrarlamalıdır. Neysə də, neyə görürsün?